Bismillahir Rahmanir Rahim. Hörmətli Quran sevənlər, hər birinizə Allah onun salamı ilə salamlayıram. Və bu gün də inşallah Allahın izni ilə yeni surəmizə, yeni dərsimizə başlayacağıq. Və qeyd edim ki, bu surəmiz, eee, Cüz Əmmədə, yəni 30-cu cüzdə ən kiçik, ən balaca surətdir və 3 ayətdən ibarətdir. Deməli, surə Kəfəsr surəsi adlanılır. İnna a'tayna kal-kəuvsər. Belə başlayır. Və qeyd edim ki, bir daha xatırladıram ki, ə e, bu surəni əzbərləmək üçün o qədər də çox vaxt sərf etmək lazım deyil. E, həftədə bir dəfə dəstərimiz e, baş tutur və hər bir tələbə əgər hər gün e, 100 və ya 120 saniyə miqdarında əgər e, bir ayətə vaxt ayırsa, 3 gün ərzində, e, deməli çünki bu surəmiz 3 ayətdən ibarətdir, 3 gün ərzində həmin deməli surəni əzbərləyə bilər. İndi isə gəlin Ə həmin bu surədə olan qeydlərimizə baxaq və düzgün bir şəkildə bu surəni əzbərləməyə çalışaq. Bismillahir-rahmanir-rahim. İnna a'taynə. İnna burada nə var bizdə? Burada uzatma vardır. İnna ikərəkə inna a'taynə. Və qeydlərimizdən də biri nə deyir? A'taynə sözü əliflə başlayır. Əliflə başladığıda isə ortası nə olur? Ayn olur. A'a'taynə a'tayna məsələn bəzən biz nə eşidirik inna a'tayna a'tayna bu formada eşidirik yəni nə edirlər ya əliflə uzatmayına ya da aynla deyirlər amma bu düzgün səslənmə deyil düzgün səslənmə a'r ə, ə şey əliflə başlayıram a' və ayn aynla səssükunluyuram a'tayna sonra isə ta hərfi var a'tayna a'tayna həmçinin a'tayna sözün sonunda da bir fətnənin bir əlifin uzadılması var. İnna inna həcm ki qeyd etdim ki inna sözündə deməli e, şaddəli nun var və biz buna ğunnə deyirik. Və biz bilirik ki bu şaddəli nunlar 2 hərəkə miqdarında uzadılmalıdır. İnna inna bu formaya n yəni, və ya m iki hərfimiz ərəb əlif basında ğunnə hərflər adlanır. Bunlar nun və mim hərfidir. İnna inna həcm ki mim hərfi də ə buna aiddir məsələn summe. Deməli burada nədir bizdə? Şeddəli nun var. İnna və uzatma var. Uzatma qaydamız da nə adlanır? Meddül munfasıl qaydası adlanır. 2 və ya 4 hərəkə uzadılması icazəlidir. İnna aətəynə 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 inna aətəynə kəlvəsr aytina uzatma həmçinin kel kevser. Burada da diqqət edək. Kel kev kel kevser. Biz bəzən nə eşidirik? Kel kefser. Kel kefser f eşidirik. Həmçinin sin hərfi eşidirik. Amma burada deməli vav hərfidir. Kel kev kevser. Həmçinin se perte də elif beta. Həmçinin ra hərfinin də qalın bir şəkildə deməyi unutmayaq çünki e, ra-dan əvvəl fəthə vardır. İndi səgəlin bu ayənin birinci ayətini oxuyum və siz də bunu təkrarlayın. İnna a'tayna kal-kəuvsər. Bir daha oxuyum. İnna <Sessizlik> uzatmaya və ğunneyə fikir verə. Yəni n-nin uzadılmasına, həmçinin əlifin də uzadılmasına fikri verə İnna sözündə. إنا أعطيناك الكوثر <applause> هم كم بو آيات تدكات دي يترلسنا دير كالكو كو يعني واف هرف بيليشي كي كون شفار شكل دا چخر كالكو كو ثر اندي سكي كي اكينجي آياته فصلي لربك وانحر فصلي F ilə başlayırıq. Sad hərfi qalındır, yəni a ilədır. Fəssalli. Burada qeydimiz nədir? Biz çox vaxt nə eşidirik? Fəssalli lirabbikə. Uzatmayın. Yəni burada biz çox tez-tez eşidirik. Uzatma yoxdur burada. Fəssalli lirabbikə. Baxın, fəssalli lirabbikə. Fəssalli, yəni li-də uzatmırsan. Fəssalli lirabbikə. Tez keçirsən. Fəssalli lirabbikə. Həmçinin lam hərfində incə deyilməsinə də diqqət yetirək. Fəssalli lirabbikə bika li rabbika burada da nə var bizdə b hərfi şeddəli olduğu üçün biraz deməli hava axını nəfəs dayanır li rabbik li rabbik li rabbik çünki qutbujə hərflərindəndir yəni qalqalı olur fa sallili rabbika wanhar وَن حَرْ حِن حَرْ هƏrfində boğazdan çıxmasına diqqət yetirək, həmçə R hərfində qalın olmasına. Çünki niyə qalındır? R hərfi burada quran ikəndə sukundur, amma R-dan əvvəl gələn hərf, yəni h hərfi fətəli olduğu üçün R biraz qalın kimi çıxır. وَن حَرْ وَن حَرْ, yəni r-nı bildirirsən. Burada bu ayətdə deməli qeyd olunması və yəni diqqət yetirilməsi فَصَلِّ ص sözünün uzadılmamasıdır.

Həmin surənin sonuncu ayətə, 3-cü ayətimizə keçək. Bu ayətdə ən çox demək olar mən, e, deməli təcrübəmdən və dinlədiyim tələbələrdən və insanlardan bu bu qənaətə gəldim ki, bu 3-cü ayətdə ən çox xəta 1-ci innə sözünün uzatılmasıdır. Yəni uzadırlar və oxuyurlar ki, belə innə şəni əkə. Innə, yəni burada uzatma yoxdur. Baxın, uzatma yoxdur. İnnə şəniəkə. İnə şəniəkə. Nəyin uzadılması yoxdur? Qəsd etdiyim, yəni əlfin uzadılması, əyin uzadılması yoxdur. Amma söz sür ki, nun hərfi şaddəli gəldiyi üçün n-nin uzadılması var. İnə, innə, innə. N-nin də uzalması söz sür ki, 2 hərəkətdir. Deməli, nəyə diqqət edəcək? Ən diqqət etdiyimiz məqam innə sözündə olan əni uzatma. İnə şəniəkə. Fikir ver, səf İnnə şəni əkə. Bu səhvdir. Belə oxumaq olmaz. Əgər sən innə sözündə e, uzadırsansan, deməli düzgün oxumursan. Ona görə bunu öz özünə deyək. Körpaq kör uzadırsan yoxsa yox. İnə şəni əkə. İnə şəni əkə. Amma şəni əkə sözündə uzatma var. Şəni əkə. Şəni əkə. Ş-nin ş şi, şin hərfinin uzadılmasıdır. Yəni fəthə burada uzadır. İnna <iml> şəni əka şəni əkə huval əbtər. Huval əb huval əbtər. Həmçinin bə hərfinin də qalqalı olmasına diqqət yetirək, həmçinin ra hərfinin də qalın olmasına diqqət yetirək. Əbtər, yəni ruhun belə əşdələcəyə qədər səslənməsinə diqqət yetirək. Deməli bu dediyim kimi 3-cü ayətdə diqqət etdiyimiz edəcəyimiz ən əsas məqam inna sözünün uzadılmamasıdır. Yəni buranı uzatma oxu. İnna şəni əkə hüval əbtər. Həmçinin bə hərfinin də qalqala etməyi, əksada etməyi də unutmayaq çünki qutbucət hərflərindəndir. İndi isə gəlin mən 3-cü ayəti də oxuyum və siz də təkrarlayın. İn şani ekə hüvel əbtər İn şani ekə hüvel əbtər İndi səgəlim mən bütün bütün surəni hamısını oxuyum 3 üç ayətünkündə və siz də mənimlə Qurana baxaraq təkrarlayın. Bismillahir-rahmanir-rahim إِنَّا أَعْطَيْنَاكَ الْكَوْثَرَ إِنَّا أَعْطَيْنَاكَ الْكَوْثَرَ فَصَلِّ لِرَبِّكَ وَانْحَرْ فصل لربك وانحر إن شانئك هو الأبتر إن شانئك هو الأبتر الحمد لله سورة مزدى بيتي bir daha xatırlatmaq istəyirəm. Xatırlatmaq möminlərə fayda verir. Ə Quran-Kərim nurdur, bərəkətdir, Quran-Kərim şəfadır. Həm qəlblərə şəfadır, həm insanın özünə, zehninə, beyninə, həm ailəsinə, həm evinə bir bərəkətdir. Ona görə Quran-Kərimi nə qədər insan çox oxuyarsa, əzbərləyərsə, həmin nur və bərəkətdən daha çox, daha çox payı olar. Ona görə tənbəllik etməyin. Bu 3 ayəni əzbərləyin. Dədiyim kimi hər gün 100 və ya 120 saniyə mən özüm saniyə ilə deyirəm ki, testəşi biləsiz ki, nə qədər biz Qurani-Kərimə e, belə deyə də laqeyd münasibət göstəririk. Yəni 100-120 saniyə, 100 saniyə nədir? Hər gün neçə saatlarla vaxt itiririk boş-boş, ora baxırıq, bunu, onu, amma 100 saniyə ayıra bilmirik. Hər gün 100 saniyə ayırsan, 3 gün ərzində bu surəni əzbərləyə bilərsən. Allah bizi eşidib faydalanan وكوران أزبر وسبحانك اللهم وبحمدك نشهد أن لا إله إلا أنت نستغفرك اللهم ونتوب إليك